Azərbaycan-Qətər hökumətləri arası birgə iqtisadi ticarət və texniki komissiyasının 3-cü iclası keçirildi. İclas Azərbaycan Respublikası ilə Qətər dövlət hökuməti arasında birgə iqtisadi ticarət və texniki komissiyanın həmsədrləri Fövqəladə hallar naziri Kəmalətdin Heydərov Qətər dövlətinin baş nazirinin müavini Şeyx Məhəmməd bin Əbdülrəhman Altani və onun rəhbərlik etdikləri komissiyanın hər iki tərəfdən olan üzvlərlə iştirak etdilər. Fövqəladə hallar naziri Kəmaləttin Heydərov bildirdi ki, 1994-cü ildə əsası qoyulmuş Azərbaycan və Qətər arasındakı diplomatik münasibətlərin bu gün yüksək səviyyədə olması ölkələrimizin mühüm əhəmiyyətli məsələlərin həllində daim bir-birlərini dəstəkləməsi, habelə beynəlxalq təşkilatlar çərçivəsində uğurlu əməkdaşlığı hər iki ölkənin mənafeyinə cavab verir. Nazir həmçinin 44 gün davam edən Vətən müharibəsinin nəticəsində Müzəffər Ali başkomandan İlham Əliyevin müdrik rəhbərliyi altında qəhrəman ordumuz tərəfindən 30 ilə yaxın müddətdir Ermənistan işğal altında olan torpaqlarımızın işğaldan azad olunmasını, azad edilmiş ərazilərdə hazırda sürətlə davam edən abadlıq və quruculuq şəri ilə barədə məlumat verərək qətər iş adamlarına, biznesdarələrinə və sərmayəçilərinə həmin ərazilərə sərmayələrin yatırılmasına dəvət etdi. Qətərli nümayəndəyətə 2021-ci ilin 1 yanvar tarixində Prezident İlham Əliyev tərəfindən təməli qoyulan Ələt Azad İqtisadi Zonası barədə məlumat verildi. Qətərin baş nazirinin müavini Xarici İşlər Naziri Şeyx Məhəmməd bin Əbdülrəhman Altani birgə komissiyanın gördüyü işlərin əhəmiyyətini qeyd edərək, ölkələrimiz arasında qarşılıqlı əlaqələrin, o cümlədən iqtisadiyyat, ticarət, investisiya və turizm sahələrində işgüzar əlaqələrin daha da genişləndirilməsi üçün yaxşı imkanların mövcud olduğunu Bu imkanlardan qarşılıqlı faydalı əsasda yararlanmaq üçün səylərin davam etdirilməsinin vacibliyini diqqətə çatdırdı. İcrasın sonunda Azərbaycan Respublikası hökuməti ilə Qətər dövlət hökuməti arasında birgə iqtisadi ticarət texniki komissiyasının 3-cü iclasının protokolu imzalandı.